Həqiqətən də bir oğlu atası qədər yaxından tanıyan ikinci kimsə yoxdur. Ona görə də bu sual həmişə atalara verilir. Bir şəhid atası kimi mən də öz oğlumun şəninə saatlarla danışa bilərəm. O gülər üzündən, həyat dolu gözlərindən, pəhlivan görünüşündən, qollarının gücündən, vətənə sevgisindən və təbii ki, körpəliyindən ta şəhid olduğu günə qədər olan xatirələrindən. Amma hər dəfə danışmaq istəyəndə məni qəhər bulur. Çox böyük sözlərdir. İstəyirəm onun o nurlu gülər üzündən danışam. Həzrət Muhammed sallallahu aleyhi və səlləmin nurundan utanıram. İstəyirəm onun nurlu gülər üzündən danışam. Peyğəmbərimizin nurundan utanıram. Cəsarətindən, enli kürəyindən, şah qamətindən danışmaq istəyəndə əzəməti ilə düşməni vahimiyə salan Həzrət-i Moğla Əlinin qeyrətli cüssəsindən utanıram. Qaldırıb Xeybəri yerindən atan, güclü qollarından danışmaq istəyəndə Əbülfəzin kəsidən qollarından utanıram. Su gətirən dəmdə kəsildi yolu, qələm oldu bədəndən bir cüt qolu, zəvvar olaq əlinin qəzəb oğlu şah. Zəvvar olaq əlinin qəzəb oğlu, məşq-i ələm pərvər yekdaya biz. Haq yolunda Hüseyin kimi dünyada, yoxdur əhli əyalın verən bada, şah-ı şühadanı salanda ya da lənət deyə şimdi bir həyyaya biz. Güclü qollarından danışmaq istəyəndə Həzrət Əbülfəzl Abbas ağanın kəsilən qollarından utanıram. Düşmən gülləsinə tuş gələn boyundan, düşmən gülləsinə tuş gələn boyundan danışmaq istəyəndə Hüseynin haqq uğrunda əyilməyib kəsilən boynundan utanıram. Oğlumu çox istəməyimdən danışmaq istəyəndə Hüseynin qucağında can verən Əli Əkbərindən utanıram. Amma bugün utanmadığım bir şey var ki, igid balalarımızın adları İmam Hüseynin adı ilə bərabər çəkilir. Allah cəmi şəhidlərimizi İmam Hüseyinlə məşhur eləsin. Allah bizləri də səbr eləyənlərdən qərar versin. Şükür olsun Allaha ki, bu şərəfi bizlərə qismət edib. Allah bunu yazan şəhid atalarını dünya və axirət Əlidən ayrı salmasın. Amin. Balaların da Seyyid-i Şühədə İmam Hüseyindən, Əbülfəzl Abbasdan ayrı salmasın. Sizlərə də təşəkkür edirəm ki, bu şəhid qardaşımızın anım mərasimlərində canı dildən iştirak edirsiniz və bura ziyarətdir. Elə bir şəhidin zəvvarısınız. Bura bir adi yas məclisi deyil. Siz bura gəlmişsiniz zəvvar kimi. Allah sizin